Qalx. Nəyə görə Azərbaycanın məhz bu bölgəsinə getməyə dəyər? Çünki bura həm təbiət, həm tarix, həm də ki, dadlı yeməklər baxımından olduqca zəngindir. Burada həqiqətən də o qədər görüləsi yer var. Hamısı da əlçatandır. Əksəriyyəti yola yaxındır. Həm təbiət gözəldir, həm tarix var, həm dadlı yeməkləri var. Buna görə də bugün Qafqazdayıq. Bura həmin o nadir yerlərdəndir ki, 1-2-3 gün gəzməklə kifayətlənmək qeyri-mümkündür. Məqsəd gəzib, görüb, dadıb və bunlardan zövq almaqdırsa, qalx bu üçünü də bir yerdə birləşdirən ideal bölgələrimizdəndir. Bu videoda mən bildiklərimi deyim, siz də əlavələrinizi edin. Gəlmişik Qaxın ən görməli yerlərindən biri ki, ora məbəddir. Şəkidən Qaxa gələndə yolun sağ tərəfində, elə dağın üstündə də belə deyək, bir məbəd görünür, Alban məbədi. Adı Kürmük məbədidir. Biz bura o qədər də gəliş-gediş yoxdur, amma bura çıxanda ətraf mənzərə çox qəşəy görünür. Həm də bura gəlmək lazımdır da mütləq, əgər Qaxa gəzməyə gəlmişsə, məqsəd gəzməksə. Kürmük Alban məbədi. Elə rayonun girişində, sağda, hündürlükdə görünür. Ora getmək üçün təxmini 600 metr yolu piyada qalxmalı olacaqsınız. Məbəd Qax rayonunda, Kömürü çayının sahilində, Əmbərçay kəndinin yaxınlığında, dəniz səviyyəsindən 590 metr yüksəklikdə yerləşir. 1-3-cü əsrlərdə inşa olunan Alban məbədinin qalıqları üzərində 1873-cü ildə bu kilsə tikilib. Kilsəni də o vaxt İlüsü Sultanlığını işğal edən Çar Rusiyası bölgədə xristiyanlığı yaymaq üçün qədim məbədin üzərində qaldırıb. Adını da Müqəddəs Georgi kilsəsi qoyub. Amma yerli Albanlar bu məbədi Aya Sitayiş adı ilə tanıyıblar. Çünki yerli Albanlar Ay ilahəsini sitayiş ediblər. Hər gün gəlib gedirsiniz bura? Hər gün gəlib gedirik biz şam yandırma. Elə oradan piyada gəlirsiniz bura gedirsiniz? Ha, ayaqdan piyada gəlmişsə buydu yox. Nə qədər piyada olur? Çıxdı. Bir saat olar mənim. Bir saat. Adam çox gəlir, yoxsa bu vaxtlar gələn yoxdur? Adam gəlirlər Samzad yandırma, arada niyyət eləyirlər. Bu da Samzad da yandırırlar, demur istəyində zada. Demurlar da yandırırlar. İçəri bazar. Qax şəhərinin mərkəzində yerləşir. İndi İçəri Bazar küçəsi olan, əvvəllər isə xalq arasında İçəri Bazar adlanan məhəlləni qala divarları və bürclərlə əhatələnmiş qala qapıları əhatə edir. İçəri Bazar qalasının digər qalalardan fərqi odur ki, bu şəhər tipli, bazar tipli nadir qalalardandır. İndi bu qalanın içində açıq havada kinoteatr var. Qaxdakı əlamətdar tədbirlərin əksəriyyəti burada keçirilir. Bəstəkar Müslüm Maqamayevin atası Usta Məhəmmədin dəmirçi əmalatxanası 1880-ci illərdə burada yerləşib. Burada həm də Arxadan Vurulan Zərbə filminin səhnəsi də çəkilib. İlusu kəndində vaxtı ilə mövcud olmuş 9 məsciddən 7-si dövrümüzə qədər salamat gəlib çatıb. Onlardan biri də təxminən 18-ci əsrdə inşa olunmuş bu cümə məscididir. İlusu kəndinin mərkəzində yerləşən tikiliyə, onun böyüklüyünə və qədimliyinə görə el arasında Ulu Məscid adı verilib. Qaxın ən görüləsi, ən belə məşhur yerlərindən birindəyik. Bura Ulusu körpüsüdür. Buradan körpünün altından Kürmük çayı keçir. Yaxın ətrafda Sumux qalası var. İlusu və yaxud da Ramramay şəlaləsi var. Belə deyək də, Qaxın ən görüləsi yerlərinə yollar buradan keçir. Ulu Körpü. Körpü İlusu kəndinə gedən yolda, Kürmük çayın üzərində salınıb. İnşa tarixi 18-ci əsrə aiddir. Qax rayonu ərazisində orijinal xüsusiyyətlərə malik qədim tarixi memarlıq abidələrindən biridir. Körpüdən biraz aralı, elə yolun qırağında, Sumux qalası yerləşir. Müdafiə qülləsi 18-ci əsrdə inşa olunub. Hazırda qalanın daxilində Qax Tarix Diyarşünaslıq Müzeyinin İlusu Sultanlığının Tarixi adlı filialı fəaliyyət göstərir. Sumux qala
Qorxma mən səninləyim filmi ilə də məşhurdur. Film çəkilişləri Qax rayonunun İlusu kəndində həyata keçirilib. Filmin son səhnələri tarixi abidə olan Sumuq qalada lentə alınıb. Как жили мы, боясь, и смерти не боясь, так и отныне жить тебе и мне. В небесной вышине и в горной тишине, в морской волне и в яростном огне. Baxın, ən məşhur yeri İlisudur. İlisunun da ən məşhur yeri İlisu şəlaləsidir. Bura həm də Ramrama deyirlər. Ramrama, Ramramay deyirlər. Bu yaxınlarda da burada sel olub, yolları sel yub aparıb. Ona görə bura gəlməyin özü də belə bir ekstremdir. İlisu və ya Ramrama şəlaləsi. Hündürlüyü təxminən 75 metr olan şəlalə rayonun hündür ərazisində yerləşir. Və bu məkana çatmaq üçün ən azı yarım saatlıq yolu piyada qət etmək lazımdır. Belə bir ekstrem şəraitdə, yəni bu yerə qalxmağın öz gözəlliyi var. Qalxandan sonra da bu gözəlliyi görməyin öz gözəlliyi vardır. İlk dəfədir belə havada şəlaləyə gəlirəm. Bunun özünün bir özünün fərqli atmosferi var. Həm ucuz kinolarında olur, nə bilim, trillerlərdə zətdə belə hava olur, belə duman da görünmür. Bilmirsən orada nə var, burada nə var və onun içində də belə bir şəlalə. Gəlməyinə həqiqətən dəyərdir. Çünki öz mövsümündə, hər yeri hamı görür. Amma belə qeyri-adi var. Qeyri-adi mövsümdə mümkün deyil. Bağlatdırmışdır da qəqə bura. Hündürlüyə qalxmağı bacarmayanlar üçün nəqliyyat vasitələri də həmin ərazidə fəaliyyət göstərir. İlisu kəndinin axırından ora Uaz və Nivalar gedir. Gediş-dönüş 20 manatdır. Turistlər adətən hansı aylar gəlir? Hansı aylar gəlmir heç? Turistlər adətən gəlir, o tələbə imtahanları ki qurtardı şəhərdə, ondan sonra gəlirlər. Hə. Əsas ondan sonra. Belə deyək də, iyunda hardasa? İyunun axırından sonra, iyunun 10-undan. Ona kim gəlir? İyunun 10-undan, 15-indən sonra da axın olur. Bəs nə vaxta kimi gəlirlər? Avqustun axırına kimi. 3 gündə yağmağa başlayıb yağış. Yağışda ki, daha sel olur. Hər yağışda dəyişir yox. Bir de burada çətin olur yağışlava da, daş gəlir daha da. Bəs indi tutaq ki, sel gəldi də, hə? Yolu zadı dağıtdı. Hə. O nə qədər vaxt çəkir, onu kimsə düzəldir, eləyir mi? Yoxsa... Yox, özümüz düzəldir. Özünüz elə. Özümüz düzəldir. Ya bir gün 5 nəfər, 6 nəfər çıxıb, 2 gündür uşaqlar iməcə ediblər, gəlib əllə düzəldir. Hə. O diki çıxa bilmirdi maşın əvvəl. Hə, bayaq. Hə, dünən də çıxa bilməyiblər, bir gündən başlamışız çıxmağa. Şamil qala və ya sadəcə qalaça. Qax rayonunun İlusu kəndində, Yazlıq dağının üstündə inşa olunub. Dairəvi formada inşa olunan qalaçanın diametri 7,4 metrə yaxındır. Qalaçada İlusuya gələn bütün yolları müşahidə etmək, eləcə də nəzarətdə saxlamaq mümkündür. Qaladan həmçinin Dağıstanla Azərbaycan arasında son yaşayış məntəqəsi olan Sarıbaş kəndini də görmək mümkündür. Bayaq qalada sual verdi Sarıbaşa getməyə. Sarıbaşa əvvəl bu il 2 dənə, 3 dənə bizim uazımız, bilisimiz baxdı. Bu da. Baxdı, keçə bilmədi. Burada 66 var idi aşağıda. Hə, gördük mən. O çəkdi, çıxardı. Çox sellər, çox olur. Bəs indi Sarıbaşda adam az qalır da? Sarıbaşda 3-də 13-14 ailə qalır. Orada çətindir də? Çətindir, hə, oranın çətindir. Bu saat gediş-gediş yoxdur orada. Əvvəlcədən tədarik görürlər. Dedi, belə vaxtları ki, an atla gelib gedə bilər. Altdakı lildir, çətin keçər atınlıq orada. Hazır 5 gün, 6 gün oraya gediş-gəliş olmaz. Sel gəlir, təmiz bağlı bir yol. İlisuda həmçinin Cinli Qala, Bürc Qalası, İlisu Hamamı və bir çox görüləsi yerlər var. Təəssüf ki, vaxt məhdudiyyəti və hava şəraitinə görə hamısını görə bilmədik. Hamam var xarada, içki su, bilərsiniz yəni. Hə-hə. Oraya heç mümkün deyil getmək. Hamama da deyil gedirsən bir xeyli, ona su çox xeyli piyada gitsin. Orada 6 kilometr yarımdır hamamın yolu. Hə. 500 metrdə piyada yoldur. Hə, 500 metr. Hə, o 500 metrdə də körpülər var çayın içində. Körpülərdən keç gedirsən, çayda körpülər var. Hə. Taxta körpü, yoxsa taxta? Orada taxta, yaşayış yoxdur. Orada bir iki otaqdır, evdir. Onda kəndi cəmadın 2 il əvvəl çıxıb da ehsan üçün, yəni kənardan gələnlər qalsınlar. Mamırlı şəlaləsi Qax rayonunun Ləkit kəndindən
kötüklüyə gedən yolda, sıx meşənin dərinliyində yerləşir. Çox nadir şəlalələrdəndir. Qayalardan yüzüllər boyu süzülərək axan su, daşların üzərində sıx mamır bitməsinə səbəb olub. Bu mamırlar qayaları elə bir şəkildə örtüb ki, sanki yaşıl xalça sərilib. O qədər sıx ağac bitib ki, əraziyə heç vaxt gün işığı düşmür və bura daim sərin olur. Şəlaliyə gəlmək üçün piyada bir qədər yol qalxmaq lazımdır. Dəniz səviyyəsindən 550 metr hündürlüyündə yerləşən Mamırlı şəlaləsinin hündürlüyü 15, eni isə 30 metrdir. Şeyh gəldi! Şeyh! Nizami yurdu. Qum kəndi Qaxda bu adla tanınır. Belə rəvayət olunur ki, Nizami Gəncəvi Böyük Qafqaz dağlarını gəzəndə qumdakı bir yüksəklikdən Kəpəz dağını seyr edərmiş. Hələ o vaxt qum kənd müəllimləri və məktəbliləri tarixçi, şərqşünas alim, Ziya Bünyadova məktub ünvanlayıblar. Cavab məktubunda isə, bəli, Nizami qum kəndindəndir və sizin həmyerlinizdir cümlələri yazılmışdı. Atəşpərəz yerdə, o da stayişlə torpağa döşəli qalır. Bəs hikmət nədədir ki, alçalmayıb göydə günəşə ucalır? Qum kəndindəyik. Qaxın mərkəzindən bura 7 kilometrdir. Burada düz yox, asfaltın qırağıdır, yəni belə deyim, çətin yol deyil. Maşından axıra kimi gəlib çıxmaq olur. Bura biraz böyükdür, bazilika gedirəm. Bazilika, hökümdarın evi deməkdir. Amma köhnəlib də artıq da. Buranın təzəndən tam bərpa eləmək də düzgün deyil. Çünki belə də qorunub saxlanılmalıdır. Bura nəsə bir hasarı alınmalıdır. Ən azından qorunmalıdır. Qorunmur, o niyə qorunmur, pisdir də o yaxşı şeydir. Qum məbədi və ya qum bazilikası. Əcdadlarımız tərəfindən əsrlər boyu yaradılan tarixi memarlıq abidələri milli yaddaşımızın tərkib hissəsidir. Bu abidələr qədim tariximizin daş yaddaşı hesab olunur. Orijinal xüsusiyyətlərə malik belə abidələrdən biri də qum kəndində, elə asfalt yolun kənarında, əlçatan bir yerdə yerləşən qədim qum məbədidir. 4-5-ci əsrə aid bazilika yarı dağılmış, baxımsız vəziyyətdə və nəzarətsiz qalsa da, əzəməti hələ də hiss olunur. Bura qaxın köhnə girişi hesab olunur. Oradır da, daha doğrusu. Bəli. Yəni, çünki bu körpü özü abidədir, memarlıq abidəsi, 19-cu əsrə aiddir. Burada da Qax şəhəri, xoş gəlmişsiz yazıları var. Şəkidən üzü Qax istiqamətində gələndə, kömürlük məbədini keçən kimi sağa yol dönür, əslində asfalt yoldur. Təxminən bir 200-300 metr yolsuzluqdur, amma qalan hissələr normaldır. Bu körpü də bir maşınlıq körpüdür, o vaxt yəqin bir maşınlıq körpü də böyük nemət olur. Buradan keçən çay da kömürlük çayıdır. Qax rayonu özünə məxsus mətbəxi ilə də seçilir. Məsələn, qurudulmuş ətdən yemək bişirmə ənənəsi burada qədim dövrlərdən gəlir. Əsas yemək sülhüllü adlanır. Ümumiyyətlə, Qaxda xəmir xörəklərinin çoxlu çeşidləri var. Toyuqlu, lobyalı, göyərtili xəngəl, xalyar, girs, gicikkən kətə və müxtəlif cür plovlar. Bunların hamısı Qaxa getmək üçün çox ciddi səbəblərdir. Bəzi yerlərə gedirsən, şəhəri bir gün gəzirsən, fırlanırsan, görməli ki, deyilən yerlərə gedirsən, görürsən, bəs eləyir. Amma burada o qədər görüləsi yer var ki, yəni onun üçün bir gün, iki gün bəs eləmir. Bundan əlavə, hələ Qaxda görüləsi xeyli yerlər var. Bir sözlə, əgər yeni təəssürat və uzun müddət yadda qalan, müsbət emosiyalarla zəngin bir səyahət istəyirsinizsə, onda sizə elə məhz Qax lazımdır.